işlerimiz isə hal-hazırda Kürdəmi rayon Şəhidlər xiyabanındayıq. Qəhrəmanlar can verir yurdu yaşatmaq üçün. Vətən torpaqları uğrunda gedən haqq savaşında qəhrəmanlıqla döyüşərək şəhidlik zirvəsinə ucaldı. Eyyubov Murad Bəxtiyaroğlu. Antiterror əməliyyatları zamanı qəhrəmanlıqla şəhidlik zirvəsinə ucalan İgid oğlumuzu ehtiramla yad edirik. Bugün uğrunda canını fəda etdiyin vətən torpaqlarında üç rəngli bayrağımız qürurla dalğalanmaqdadır. Qəhrəman Muradımız, bugün bu vətən səni unutmur. Bugün xiyabana gələnlərin ardı arası kəsilmir. Hər kəs şəhidlərimizi ziyarət edir. Vətən torpaqları uğrunda canlarını fəda edən Murad kimi oğullarımız daima əbədi yaşar olaraq tarixlərdə öz adlarını yazdılar. 29 sentyabr tarixində biz Kürdəmi rayon Şəhidlər xiyabanını ziyarətə gəlmişik. Bir qrup vətənpərvər olaraq Xəyal bəy, Kəmlə xanımla birlikdə özümüzə borc bildik. Murad balamızın da məzarını ziyarət edək. Kəmlə xanım, buyurun. Biz bugünkü gündə şəhidlərimizin valideynlərinin qarşısında baş əyirik. Onların ruhu şad olsun, məqamı uca olsun. Bugünkü gündə biz analar, bacılar, bax bu şəhidlərimizin, qazilərimizin sayəsində, prezidentimizin sayəsində, bax biz vətənimizdə, rahatcasına gəzirik, nəfəs alırıq. Mən nə deyə bilərəm, mən bütün şəhidlərimizin ruhu qarşısında baş əyirəm, anaların, ataların qarşısında baş əyirəm, körpələrin belə qarşısında, o yarımçıq arzuları ürəklərində qalan yarımçıq bax körpələrin belə qarşısında baş əyirəm. Allah bütün şəhid ailələrimizə səbir versin. Vətən torpaqları uğrunda, ərazi bütövlüyümüz uğrunda, torpaqlarımızın azadlığı uğrunda, ərazi bütövlüyümüzün suverenliyi uğrunda, antiterror nəticəsində şəhid Eyyubov Murad Bəxtiyaroğlunun da payı var. Uğrunda canını fəda etdiyi vətən torpaqlarında bugün üç rəngli bayrağımız